Azərbaycanda bir il 9 ay əvvəl törədilən cinayətin üstü efirdə açıldı. ARB-də yayımlanan elə bir qədər əvvəl başa çatan Səni Axtarıram verilişində gəlin qaynanasını qətlə yetirdiyinə etiraf edib. O bildirib ki, qaynanası ilə arasında münaqişə yaranıb və bu zaman onu itəliyib. Elə qadının etirafından sonra onu polis əməkdaşlarına təhvil veriblər. Elə hazırda həmin kadrları izləyirsiniz. Çok sağ ol, itibarım için, inanmın için teşekkür ederim sana. İnşallah Allah kömeğin var altındayım. Bir yıl 9 aydan sonra Səni Axtarıram növbəti bir cinayetin yekunlaştırdı mı bilmirəm ama burada bütün tamaşaçılar gözyaşlarıyla yola saldı efsaneni. İtiraflar etti. Ve bizim için gergin idi. Səni Axtarıram çok böyle hadiselerin üstünü açıp ama 24 yaşlı genç bir kadının bu şekilde yola salınması olmamıştı. Sabah kaldığımız yerden devam edecek. Sevdiklerinizi koruyun. Allah'a emanet olun. Kızlarınıza təhsil verin. Təhsil. Təhsil verin balalarınızı. 14 yaşında ere vermektense təhsil verin. Fikrine hürmetle yanaşın. Şəxsiyyət kimi yetiştirin, fərd kimi yox. Son prokurator. Gel eyleyin. Allah kömək olsun. Sağ olun. Yaxşı gedin. İnanıram ki, xoş gedin xanım, dövlətlər mi yaxşı baxacaq? İnşallah çıxandan sonra dövlətlər mi götürəcəm? İnşallah.